Salam, hər vaxtınız xeyir olsun. Bu video dərsdə sizlərə tam cəbri ifadələr mövzusundan ifadələrin ədədi qiymətlərin hesablanması bölməsinə aid test suallarının izahını təqdim edəcəyim. İzahı keçməzdən öncə kiçik bir reklam edək. Onlayn və əyanə riyaziyyat abituriyent hazırlığı, həmçinin müəllimlər sertifikasiya riyaziyyat hazırlığı üçün 051-982-2563 WhatsApp nömrəm ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək izaha. Birinci suala baxırıq. Çox sadə sualdır. Deməli, bir de yazıb ki, A çıxıb B bərabər 2,2 olarsa, 4A çıxsın 4B ifadəsinin qiymətini tapın. Burada 4-ü orta vuru çıxarsa, qalaca A çıxsın B bərabər 4 vurulsun. A çıxsın B'nin yerinə də 2,2 yazsa, o da olacaq 8,8. Cevab olacaq A variantı. Və salam. İkinci sualda elədir. Burada 5-i orta vuru çıxarıb yazacaqsınız. Keçək üçüncü suala. 3-də deyir ki, x bərabər mənfi 1 olduqda 3x üstü 6 çıxılsın 11, x kubu üstü gəlir 9, x üstü 7. İfadəsinin qiymətini hesablayın. Burada elə birbaşa yerinə qoyub hesab edə bilərsiniz. Üst vurulsun mənfi 1, yəni x-in qiyməti mənfi 1-dir. Mənfi 1 üstü 6 çıx, 11 vurulsun x-in qiyməti, yəni mənfi 1 üstü 3, üstə gəlir 9 vurulsun x-in yerinə yazırıq mənfi 1 üstü 7. Biz bilirik ki, mənfi ədədin cüt üstü qüvvəti müsbətə bərabərdir. Yəni mənfi 1 üstü 6 edəcək müsbət 1. 3-ü də 1-ə vuranda edəcək 3. Mənfi ədədin tək üstü qüvvəti isə mənfiyə bərabərdir. Bu mənfi qarşıya çıxacaq, bu mənfi ilə toqquşacaq, olacaq müsbət. 11-i 1-ə vuranda edəcək 11. Burada da mənfi ədədin tək üstü qüvvəti mənfidir, mənfi ilə müsbət toqquş olur, mənfi. Yəni mənfi 1 üstü 7, mənfi 1 edir. O da vuranda 9 olur. 3-ün üstü 11 gələndə edir 14, çıx 9, o da olacaq neçə? 5. Yəni cavab olacaq A variantı. Keçək növbəti izaha. 4-cü sual. A üstə gələk B bərabər 4 olarsa, A plus 2 vurulsun, B üstə gələk 2 çıxılsın, A çıxar 2 vurulsun, B çıxar 2 ifadəsinin qiymətini hesablayın. Bərabər qoyub, hələ burada vurub atsaq, A-nı B-yə vuranda edəcək AB, A-nı 2-yə vuranda müsbət 2 vuranda edəcək müsbət 2A. Müsbət 2-nı B-yə vuranda edəcək müsbət 2B, müsbət 2-nı müsbət 2-yə vuranda olacaq müsbət 4. Çıxaq, burada qarşıda mənfi var deyə bunu vurub açanda mərtəzə daxilini vurub açaq. A-nı B-yə vuranda edəcək AB. A-nı mənfi 2-yə vuranda edəcək mənfi 2A. Mənfi 2-nı B-yə vuranda edəcək mənfi 2B. Mənfi 2-nı mənfi 2-yə vuranda edəcək müsbət 4. Bərabər qoyub aşağıdan yazaq. Buranı olduğu kimi götürək AB üstə gələk 2A, üstə gələk 2B, üstə gələk 4. Çıx. Mərtəzənin qarşısında mənfi olanda işarələrə əksinə dəyişəcək. Yəni mənfi vurub açacaq. Mənfi AB üstə gələk 2A, üstə gələk 2B, çıx 4. Bərabərdir. Burada 4 ədədi istifadə edəcək, əks ədədlərdir. Yəni AB ilə mənfi AB əks ədədləri istifadə edəcək. Ayrı istifadə edən yoxdur. 2A ilə 2A oxşar ədədlər toplayanda olacaq 4A. 2B ilə də 2B oxşar ədədlər toplayanda olacaq 4B. Orta vuruq çıxarsaq 4-ü olacaq A üstə gələk B. Bu da bərabərdir. 4 vurulsun. A plus B-nin yerinə yazıram 4. Çünki A plus B-nin qiyməti 4 verilir. Bu da olacaq 16. Cavabımız olacaq C bəndi. 4-də C. Keçək. 5-ci suala. 5-ci sualda elə o tip sualdandır. 5-ci sualda da... Yox, o tip sual deyil, fərqli sualdır. Yerinə qiymət qoyub hesablamadı sadəcə. A-nın qiyməti mənfi 4,2 verilib. B-nin qiyməti 2,1 verilib. C-nin qiyməti 3 verilib. Deyir ki, 3A çıx 5, B çıx 6, C-ni tap. Burada heç nə edəsi deyilik. Sadəcə yerinə qiymət qoymalıdır. Biz burada mürtəzə edəyiz. 3 vurulsun, A-nı yerinə yazıram. Mənfi 4,2 çıx 5 vurulsun, B-nin yerinə yazıram. 2,1. Bu mürtəzə almaq ehtiyac yox idi. Müsbət, yəni mürtəzə yazdım, amma ehtiyac yox idi. Çıxılsın, 6 vurulsun, C-nin yerinə yazıram. 3 bərabər. 3-ü mənfi vuranda mənfi edəcək. 6, 12. Mənfi 12,6. Mənfi müsbətə vuranda mənfi edəcək. 5 dəfə 1-in 5. 5 dəfə 2-in 10. Mənfi 10,5. Mənfi müsbətə vuranda mənfi edəcək. Yəni mənfi 18 olacaq. Hamısı mənfi toplayıb qarşıda mənfi qoymalıyıq. Deməli, 12 üstü 10 gələn. Deməli, 6, 5, 11, 1 yazıq 1 yadda. 2, 0, 10, 11 yazıq 1 yadda. 2, 3, 4. Mənfi 41,1 edir. Mənfi 41,1, yəni cavab olacaq D variantı. 5-də cavab D. Bu şəkildə. 6-da 12-də özünü sərbəst yazarsınız. Keçək 7-ci suala vaxt itirməyək. 7-də 12-də yerinə qiymət qoyub hesablamaq lazımdır. Deməli,
5 vurulsun, n çıx, m çıxaq, 2 vurulsun, n üstü gələk 1. Bunu basıb sadələşdirə bilərsiniz. Ya da birbaşa yeni qoyaq. Sadələşdirmək daha əlverişli olmaz. 5 vurulsun, n-i yerinə yazırıq. 3-də 1 çıx. Burada m-in yerinə mənfi 5-də 2 qoyanda bu mənfi ilə bu mənfi toqquşarsa, o zaman müsbət 5-də 2. Birbaşa yazdım. Çıxaq, 2 vurulsun, n-i yerinə yazıram. 3-də 1 üstü gələk 1. Bərabərdir. Bunu 5-ə vurub atsaq, mürtəzə vurub atsaq. Bu da olacaq 3-də 5. Üstə gələk. 5-i 5-də 2 vuranda 5-də 2-ə gələcək, alacaq 2. Çıxaq. Bunu toplayanda edəcək 3-də 4. Yəni 2 vurulsun 3-də 4 yazaq hələ. Bərabərdir. Yəni belə olacaq. 3-də 5. Üstə gələk 2. Çıx. 3-də 8 olacaq. Bu da bərabərdir. 3-də 5-dən 3-də 8 çıxanda qalacaq mənfi 3-də 3. Üstə gələk 2. Bu edir mənfi 1 üstə gələk 2. O da olacaq müsbət 1. Böyükdən kiçiyə çıxıb böyüyün işarəsini yazacaqsınız. Yəni cavab olacaq Y variantı. Keçən növbəti 8-ci sual. O da 12 idi. Özünüz sərbəst yazarsınız. 9-a baxaq. Bir dəqiqə. Sual 9. Deməli, AB üstə gələk Z kvadratı bərabər 0,5 olarsa, A üstə gələk S vurulsun, B üstə gələk S, üstə gələk A çıxa S vurulsun, B çıxa S. Deyəsə, bunu vurub açıb sadələşdirib, sonra yerinə qoymalıyam. Başlayaq. A-nı B-yə vuranda edəcək AB. A-nı S-yə vuranda müsbət S-yə vuranda AC edəcək. Müsbət S-nin B-yə vuranda olacaq müsbət BC. Müsbət S-nin müsbət S-yə vuranda müsbət S kvadrat. Üstə gələk. A-nı B-yə vuranda edəcək AB. A-nı mənfi S-yə vuranda edəcək mənfi AC. Mənfi S-nin B-yə vuranda edəcək mənfi BC. Mənfi S-nin mənfi S-yə vuranda edəcək müsbət S kvadrat. Bərabərdir. Bu AB ilə AB-lər yetmir. AC ilə mənfi AC əksərləri istifadə edir. BC ilə mənfi BC əksərləri istifadə edir. AB ilə AB-ni toplayanda olacaq 2AB. Üstə gələk S kvadratın S kvadratını toplayanda olacaq 2S kvadrat. Bərabərdir. Burada deməli AB plus S kvadratın qiyməti verib 0,5. Yəni yuxarıda yazmışam. Burada 2-nin orta vuru çıxarsam olacaq AB üstə gələk S kvadratı bərabərdir. 2 vurulsun 0,5 yazıram yerinə, o da olacaq 1. Cavabımız olacaq Y variantı. Bu da 9-cu sualın həllidir. Keçək ona, 10 da elədi. Özünüz sərbəst yazarsınız uşaqlar. Keçirik o bir səhifəyə. Sual 11. A kvadrat üstə gələk B kvadrat bərabərdir 101. A üstə gələk B bərabərdir 13. Olarsa A vurulsun B-ni tapın. Sual işarəsi. Bu kvadratlar cəmidir. Bunu topluma görə açsaq. Yəni kvadratlar cəmi belə açılışı vardır. A kvadrat plus B kvadrat bərabərdir. A üstə gələk B-nin mötəzi kvadratı çıxılsın 2AB. Yəni bu A kvadrat plus B kvadratı yerinə yatırıb bu açılışı yazacaq. Yəni A plus B-nin mötəzi kvadratı çıxaq 2AB bərabərdir 101-ə. A plus B-nin qiyməti 13. 13-ü bura yazsaq 13-ün kvadratı edəcək 169. Çıxaq 2AB bərabərdir 101. Buradan yazaq. 2AB-ni tapmaq üçün 169-dan 101 çıxsa qalacaq 68. AB də bərabərdir 68-ə bölünən 3-ə 34. Cavab C. C variantı olacaq. Vəssalam. 11-də C. 12-ci sualda eyni belə tip sualdanı onu özünüz sərbəst yazarsınız. Keçək 13-cü suala. X-in qiyməti verib 3-də 2, Y-də mənfi 3-də 2 olarsa 6x kvadrat y çıxılsın 12x y kvadratı üstə gələk 8 y kubu çıxılsın x kubu. Bu nəyəsə işarə edir bizə? Bir dəqiqə. Burada kublar var fikirlərin. Bunlar bir qruplaşdıra bilsək. Bir dəqiqə uşaqlar. Burada. Bunların ikisini bir qruplaşdıraq. Bunların ikisini bir qruplaşdıraq. Bunların ikisini bir qruplaşdıraq. Aha. Əslində bu uşaqlar fərqin kubuna gəlir. Yəni A çıxsın B-nin kubunun açılışına gələcək. Bunun açılışı belədir. A kubu çıxılsın, 3 vurulsun, 1-ci kvadratı vurulsun, 2-ci üstə gələk, 3 vurulsun, A vurulsun, 1-ci qalır, 2-ci kvadratı çıxılsın.
B kubu. Belə idi üstü. Baxın, bunu ne edelim? Bunlardan mənfini orta vuru çıxarsaq, mənfini. Lab mənfini çıxarmayız. Mənfi qalsın. 8 y kubu, 8 y kubunu biz 2 y kubu yazsam, mənfi x kubunu ən axır yazıram. Çıxılsın x kubu. Burada çıxaq, üst vurulsun, birinci kvadrat, birinci qalır, birinci qalsın, yaxşı. Yox, birinci kvadrat olmalı. 2 y kvadratı vurulsun, ikinci ikiz, plus, sonra plus olur. Üst vurulsun, birinci 2 y qalır, sonra x'in kvadratı. Sonra çıxılsın x'in kubu, baxın, yuxarıdakı açılış alacaq. Bu olacaq 8 y kubu. Çıxılsın 2 y kvadratı, 4 y kvadratı, 3 oranı edəcək 12, x'e var, x, y kvadratı. Bak, gördünüz, alındı bu. Üstə gələk, 3, 2 y kvadratı edəcək 6, x'e var, x kvadratı, y. Çıxılsın y kvadratı, gördünüz, hemen açılış aldı. Deməli, bak, bu bərabərdir. Bunu arxasını burada yazıram, bərabərdir. Deməli, bu 2 y ilə 2 y çıxılsın x'in mörtözü kubudur. Mörtözü kubunu açılış edir. 5 ondan sonra cəhət gətirib yerinə qiymət qoyursunuz. 2 vurulsun. Y-in yerini yazırıq. Mənfi 3-də 2. Çıxılsın. X-in yerini yazırıq. 3-də 2. Üstü 3. Bərabərdir. Mənfi 3-də 4. Çıxılsın. 3-də 2. Üstü 3. Mənfi 3-də 6. Üstü 3. Bu mənfi 2 edir. Mənfi 2-in kubu ediləcək. Mənfi 8. Mənfədən tək su qüvvəti mənfiyə bərabərdir. Cavab mənfi 8 olacaq. A variantı. Belə. 14 də belədir. Artıq onu da özünüz sərbəst yazarsınız. O da eynən bu düsturla həll olunacaq. Keçək 15-ci suala. Px çoxalıcısı üçün Px üstə gələk. Px plus 1. Bərabərdir. 3x kvadratı çıxaq 2 üstə gələk 2. Və P1 üstə gələk. P mötəzi 1 üstə gələk. P3 bərabərdir. 2 bərabərlər ödənərsə P1-i tapın. Sual şərəsi. Burada verilən bu ifadədə x-in yerini 1 qoysa, x1 olsa, onda bu olacaq P1 plus. Bura 1 qoysa olacaq P1. 2. Bərabər. Bura 1 qoyub hesablasaq. Deməli, bura 1 qoyanda olacaq. 3 çıxılsın 1. 2, 2, 4 edəcək. Düzdür mü? 1 kvad 1 edir. 3-ə vurdum. 3, 3-dən 1 çıxdım. 2, 2-dən 3-dən 2, 4. P1 plus P2 bərabər 4. Bizə P1 lazımdır. Tabasaq. X-ə 2 versək bəs nə olacaq? Burada P2 var da. Ona P2 üstə gələk. Bura 2 verəndə olacaq P3 bərabərdir. Bura 2 vermiş. X-ə 2 vermiş. Burada qoyuruq. 2-nin kvadratı edir 4. 4 üçün buradan 12. Bura 2 verəndə 2-dən bu 2-yi istifadə edir. Qalır elə 12. Yenə qoyub hesablaya bilərsiniz. Şolar. Yəni, bula bilməlisiniz. Deməli, bax, biz bunların verilən tənliklə bunu bizə vermişdi. Bunu almışıq. Bula sistemi alıb, tərəf-tərəfə çıxsam, çıxsam. Burada nə alacağım? P1-də istifadə edəcək. Çıxanda sonrakindən əvvəlkini çıxan. P2-də P3 çıxanda. P2 çıxılsın. Belə olacaq. P3 bərabərdir. 4-dən 2 çıxanda qalacaq 2. Bir də bu təlimimiz var bizim. Bunu gətirib bunun altına yazırıq. P2 çıx P3 bərabər neçə? 2 aldıq da. Bir də sistemi alıram. Bir də topluyorum. P3-də istifadə edir toplayanda. 2 vurulsun P2 bərabər 12-nin 2, yəni 14 edir. P2 də bərabərdir 7. Bizə P1 lazımdır. P2-ni tapmışıq. Gətir bu tənlikdə, P2-nin yerinə 7 qoysa P1 tapa bilərik. P1 üstə gələk. 7 bərabər 4. P1 də bərabərdir. 4-dən 7 çıxana qalacaq mənfi 3. Və sizlə, P1-i soruşuruz, o da olacaq mənfiz. Yəni, cavab C variantı.
Belə. Keçək növbəti suala, 16-cı sual. Deyir ki, x çıxılsın y bərabər 0,19 olarsa, x çıxaq y, üstə gələk, 3-də 1 vurulsun, y çıxılsın x. Bu y çıxılsın x-i, x çıxılsın y-i gətirə bilərik. 2 gətirib yerinə qiymət qoyaq. Bərabərdir. Bu x çıxılsın y qalsın yerində, buna işimiz yoxdur. Burada yer dəyişmə eləyəndə, yəni çıxma şərtini ortada saxlayıb, hədlən yer dəyişəndə qabağa mənfi çıxacaq. Mənfi 3-də 1. Yəni mənfi müsbətə vuran mənfi edəcək. Olacaq x çıxsın y. Sonra x çıxsın y-nin qiyməti 0,19. Gətirib x çıxsın y-nin yerinə. Burada da 0,19 yazsa. 0,19 çıxılsın. 3-də 1 vurulsun. 0,19. Biz bilirik ki, birinci vurma əməli həll olunur. 3-də 0,19 ixtisar gedəndə qalacaq 0,19 çıxılsın. 0,13. O da olacaq 0,16. Vəssalam. Cavab 0,16. Açıq sualdır. 17 də belədir. 17-də şey olan, burada hər ikisinin mənfini orta vuru çıxarsınız qarşıya. Bunlar olacaq x plus y. Mənfi qabağa çıxarında mənfi olacaq. Mənfi kitabı vurulsun x plus y olacaq. Mənfi kitabı vurulsun x plus y. Sonra x plus y-nin qiymətini yerinə qoyub hesablayacaqsınız. Keçək 18-ə. X bərabər mənfi 20-də 1 olduqda x çıxılsın 5-in kvadratı çıxılsın x vurulsun 10 üstə gələk x. İfadəsinin qiyməti tapın. Heç nə, burada da açıb sadələşdirmək lazımdır. Bu iki ifadənin fərqin kvadratı. X kvadratı çıxılsın. 12 üstə gələk 25 çıxaq. 12 bunu vurub açıram. Mənfi x, müsbət x-ə vuranda edəcək mənfi x kvadratı. Bərabərdir. X kvadratı stak edir, əks edilərdir. Mənfi 12 çıxılsın 12 edir mənfi 22 üstə gələk 25. X-in qiyməti mənfi 20-də 1-dir. Yəni, mənfi 20-ə vurulsun. Mənfi 20-də 1. Üstə gələk 25. Bərabərdir. Mənfi mənfi vura müsbət edir. 20-də ixtisar edir. Qalan müsbət 1. Üstə gələk 25. Bu da olacaq 26. Cavab 26. Nəsələ? Bu da açıq sualdır. Cavab yoxdur. Yəni. Elə 19-də 12-midir. Özünüz sərbəst yaza bilərsiniz. Baxaq 20-yə. 20-də A qiyməti verilib 4,13-5, B 2,13-8 olarsa, A kvadrat üstə gələk 2AB üstə gələk B kvadratı çıxılsın. 7AB çıxılsın 7B üstə gələk 1. İfadəsinin qiyməti tapın. Bax, buradan bura ki, müxtəsər vurmasıdırdı. İki ifadə cəmi kvadratına çalışdı. Qısa şəkildə yazsa, yəni müxtəsər yazsa, olacaq A plus B-nin möhtəsi kvadratı. Bunların ikisindən də mənfi 7-nin orta vuru çıxarsaq, görürsünüz, ilk kere həddin işarəsi mənfidir. Mənfi 7-nin orta vuru çıxarılanda, mənfi 7 alın mənfi 7-ə bölündə düşəcək müsbət A, mənfi 7-B, mənfi 7-ə bölündə düşəcək müsbət B. Plus 1, bərabərdir. Burada A plus B-lər var. Demək, A plus B-nin bir kənarda hesablasaq, A plus B bərabərdir. 4,13-də 5, üstə gələk 2,13-də 8. Qarşı qədərdən toplanması tam hissə toplanır. Edir 6, üstə gələk 13-də. 5-in üstə 8 gələk edir 13. 13-ü 13-ə bölən 1 düşür. 6-ın üstə 1 gələndə edəcək 7. Bu bərabərin arxasını buradan yazıb, davam edək. A plus B-nin yerinə yazırıq 7. 7-in kvadratı çıxılsın. 7 vurulsun 7 plus 1. 49 çıxılsın. 49 plus 1. Qalır 1. Və salam. Cavab 1-dir yəni. 21 də eynən bunun kimidir. Özünüz sərbəst yazın. Keçək 22-yə. 2-sin qiyməti verilib 3 üstü 15, üstə gəlir 3 üstü mənfi 15. Y-i də bərabər 3 üstü 15 çıxılsın, 3 üstü mənfi 15 olarsa, x kvadrat çıxılsın, y kvadratını tapalım. Bu kvadratdan fərqlidir. Bunu bir dəfə çıxmaya görə açacaq, bir dəfə toplama görə. X çıxılsın, y vurulsun, x plus y bərabərdir. Deməli, x-in yerinə yazacağım. 3 üstü 15, üstə gələk, 3 üstü mənfi 15. Çıx, y-in yerinə yazıram, 3 üstü 15. Əslində, çıxa olmalıdır. Qarşıda mənfi gəldiyi üçün, üstə gələk, 3 üstü mənfi 15 yazacağım. Vurulsun, x plus y-də aşağıda yazaq. X-in yerinə yazıram, yenə 3 üstü 15, üstə gələk, 3 üstü mənfi 15. Bu səfər ortada toplama. Toplama olanda, y-in qiymətini olduğu kimi yazacaq yerinə. 3 üstü 15 çıxılsın, 3 üstü mənfi 15. Bərabərdir.
Üçlü 15 taş stack ederek yükseltilerdi. Burada üçlü menfi 15'ten 2 tane. Top ileride olacak ki vurulsun. Üçlü menfi 15. Vurak. Burada üçlü menfi 15'lerde yükseltiler stack edecek. Üçlü 15'ten 2 tane. Top ileride olacak ki vurulsun. Üçlü 15. İkinci vuran 4 edir. Üçlü menfi 15'ten üçlü 15 top ileride kubasılar toplanacak. Olacak üçlü 0. Üçlü 0'da 1 edecek. 4'de 1 vuranı edecek 4. Böyle. Bu da sizin 22. sualınız. 23 de böyle de şahlar. Özünüz yok. 23 öyle diyelim özünüz. Yazın. 23 öyle diyelim şahlar. Baka 23'e. 23'e bakman lazım. Farklıymış. X beraber 3'te 1 olduqda yazıp ki x vurulsun. X plus 3 vurulsun. X minus 3 çıxılsın. X minus 2 vurulsun. X kvadrat üstüne gelerek 2, 2 üstüne gelerek 4. Beraber. Bak bu da kvadrat fərqi. Fikir verirsin mi? X vurulsun. X kvadratı çıxılsın. 3'ün kvadratı 9. Bunu açılışın. Çıxaq. Bak buradan bura kimi de kublar fərqin açılışdı. X kubu çıxılsın. 2'nin kubunu açılışdı. X çıxsın ki, birincinin kvadratı, bunların hasılı 2x, müsbət 2x, 2'nin kvadratı 4. Müxtəsər vurmanın üstündən mükəmmel bilmək lazımdır ki, görən kimi hissedirlərsiniz. X'i x kvadratı vuranda olacaq x kubu, x'i 9x'e vuranda elinizin mənfi 9x. Bu da mənfiyə vurub açacaq, mənfi x kubu, mənfi 9 olacaq, müsbət 2'nin kubu edəcək 8. X kubu lastak edir, qaldı mənfi 9x, üstü girək 8. Bu da bərabərdir, mənfi 9 vurulsun, x'in yerini yazıram, 3'də 1. 3'de gelir 8. 3'den 9 çıxıca 1, 3. Mənfi 3 plus 8. O da olacaq müsbət 5. Böyükdən 2'den çıxıb böyük şəhərsən. Bu da oldu 23. sual. Keçən növbəti 24. suala. 24 eyni bu tipli suallandı. Ona görə bunu sizə həval edirəm. Keçirəm 25. suala. Ətrafı yazılı cavab tələb olan tapışırıqlara. 25'de de diagramda x dəyişənin aslı ax² + bx + c çoxəlinin əmsalla verilib. Bu çoxəlini yazın və x bərabər 5 olduqda onun qiymətini hesablayın. Burada görürsəniz a əmsalının sütunu diagramı 4-ü göstərir, deməli a 4-ə bərabərdir. B 1-i göstərir, b bərabər 1. C də göstərir nəyi? 3-ü. Onda ax² = bx + c çoxəlisi belə olacaq. A-nı yenə 4 yazıram. 4x², b-nə yenə 1 yazalım. 1x yəni 2. C də olacaq 3. Deyə x 5, 5 oldu, onun qiymətini hesablayın. X-in yerinə 5 qoysaq, 4 vurulsun 5-in kvadratı üstə gələk 5 üstə gələk 3. 25, 25-i 4-ə vuranda edəcək 100. Bu da edəcək 8. Olacaq 108. Bu da hesablamalı sadəcə. 26 da artıq belədir uşaqlar. Onda özünüz sərbəst edərsiniz. Bununla da bu bölməyə yekun verdik. İnşallah növbəti bölmənin izahında görüşəcək. Əgər videonu bəyəndinizsə, gözəl yorumlar yazmağı, kanala abunə olmağı, videonu WhatsApp statuslarınızda paylaşmağı unutmayın. Sağ olun, Allah'a emanet olun.